Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Bakıda baş vermiş dəhşətli hadisənin təfərrüatı məlum olub. Milyaz bildirir ki, Oxuazın əldə etdiyi məlumata görə hadisə xəyanətə görə baş verib. Belə ki, 1984-cü il təvəllüdlü Vüsalə Dadaşova ərinin onu yaxın rəfiqəsi ilə aldatdığını öyrənib. Hətta həmin xanımla Vüsalə Dadaşova o qədər yaxın olublar ki, bir-birlərinə əbacıya deyə müraciət ediblər. Münasibətdən xəbər tutan çarəsiz qadın isə çıxış yolunu ölümdə görüb. Qeyd edək ki, Vüsalə Dadaşovanın bu evlilikdən iki övladı var.